Maraqlıdır, iştirakçılarımız qadınlar gülürlər. Kişilər indi gülümsəməyə başladılar. Hiss elədilər ki, mən deyəcəm, nə olub sizə? Bir dəfə qadınlar oynasın da. İştirakçılarımızdan nəsə demək istəyən var? Ruhiyyə xanım. Buyurun. Rəna xanım, uğurlar. Sağ ol. Gün o gün olsun, pulu da aparasan. Sağ ol. Bir de mən buradan mənə səs yollayanlara təşəkkürümü bildirəm. Sabala müəllimə. Onun balaca qızının üzündən öpürəm. Sağ olun. Bütün Azərbaycana da səs gözləyirəm. Təşəkkürlər. Amma mən istədim siz o gözəl məsləhətlərinizdən verəsiniz. Gözəl məsləhətdən 9-u deyərdim açsın. Ora göydür. Bir de ən çox biləm ki, paxıllıq eləyən İlqar müəllim. Paxıllıq eləyən. Diqqət. Diqqət, bir məsələni mən deyim. Mən ora çıxsaydım, ay Mikayıl, orada ürək partlayacaqdı onun. Yaxşı elə Rəna xanım çıxdı. Bir filmdə deyilir, siz gülürsüz. Amma məsələni bilmirsiniz, açıqlamasını bilmirsiniz. Düzü mən də bilmirəm. İlqar bəy, sizlə Ruhiyyə xanım arasında nə baş verib? Doğrudan, həqiqi mənada deyirəm. Çünki ötən verilişdə də nəsə bir içdən qaynama oldu, amma biz bilə bilmədik nə baş verib. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Rəna xanımı təbrik edirəm. Sağ ol. Ora çıxma münasibəti ilə, ürəkdən. Bütün qadınları 8 mart münasibəti ilə təbrik edirəm. Ruhiyyə xanım, sizə təbrik edirəm bu bayram münasibəti ilə. Sığortaladınız özünüzü. Ruhiyyə xanımla... Amma doğrudan, bax, ötən verilişdə doğrudan. Mən aydınlıq gətirim. Ruhiyyə xanımla aramızda heç nə olmayıb. Nasıl Ruhiyyə xanım ekstra sensitiyi elədi, biraz nəsə düz alınmadı. İki dənə iştirakçımız aşağı pullarından getdi. Bir də nəsə belə türklər demişkən, elektrik alamıram ondan. Oxun Hüseyni gələ, çağırma gələ. Çağırın da. Buyurun. İlqar. Sən məndən elektrik ala bilmirsən, amma mən öz gözəlliyimdən hər yer elektrik satıram. Təşəkkürlər. Yəni, məsələ həll olundu. Ardı var, ardı var. Həll olunmuyor. Hələ dava yedir. Hər halda biz bu məsələyə elə oyunumuz ərzində qaydarıq. İstəmərik ki, arada söz olsun, söhbət olsun. Bugünsə bütün sözü də, söhbəti də bol olan Rəna xanım olacaq. Rəna xanım. Seçiminiz? Seçim. 12. 12. Siz işarə elədiniz? Yox, yox, qızımın ad günüsüdür. Qızım, demişdim, qızımın ad günüsüdür. Aydındır, aydındır, aydındır. Şərli olsun. Ruhiyyə xanım, hansı rəngi idi o qutunun içində? Keçən dəfə göydü, inşallah bu səfər də göy olar. Ümumiyyətlə, hissləriniz nə deyir? Yaxşı olar Allah qoysa, nə bilim, işə deyəmərəm. Bayram qabağı da yəqin hissləri işləyər Ruhiyyə xanımın. Uğurlar. Sağ olun. Görək, görək Ruhiyyə xanımın dediyi rəng olacaq, yoxsa yox? Olar inşallah. İnşallah olar, güman eləyək. Ürəkdən arzulayaq ki, olsun, göy olsun. Təbriklər. Göy rəng.